O gəldi, baxışlar qəmli, pərişan. Baxdım, ürəyimdə susdu fəryadım. Onu yuxu kimi gördüm bu axşam. Fəqət gördüyümə mən inanmadım. Saçlar ağ xəyaldı, çiyni uzunu. Üzündə qırışlar naxış-naxışdı. Ancaq gözlərindən tanıdım onu. Həyat tək gözlərə toxunmamışdı. Günlər ilə dönüb səhv-səhv düzəldi. Sanki günəş doğdu uzaq səhərdən. Onda o gözəldi, necə gözəldi. Elə bil gəlmişdi əfsanələrdən. Bir dünya yaşardı məhrəm səsində, hər görüş böyük bir ehtiyac kimi. O elə adlardı yer kürəsində, günəş başı üstə zərli tac kimi. Dalğalar önündə körpə quzuydu, gözələ vurulan səmadı, yerdi. Sanki o parlayandan ulduzuydu, gələn səhərlərdən müjdə verərdi. Gözəllik ən ulu bir həqiqətdir. Ürək həqiqətə həsrət deyilmi? Gözəl doğulursa, bu səadətdir. Gözəl qocalırsa, dəhşət deyilmi? O indi elə bir səssiz haraydı, qoy əssin üstündən ətirli yellər. Axı gözəllərin camalı aydı, aya necə qıydı rəhimsiz illər. Təbiət, sən bizə doğma əzizsən, söylə, doğrudanmı ədalətsizsən? Məyər sən əsdikcə vaxtsız küləklə arzuya çatırsan ulu təbiət? Axı gözəlliyə qəsd eləməklə günaha batırsan ulu təbiət. Möcüzə yarat ki, Tanrı, cahanda gözəl qalsın, qocalanda da. Nəbi Xəzri gözəl qocalırsa.